videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Arvadını çoxsaylı bıçaq xəsarətləriyle qətlə yetirməkdə təqsirli bilinən Ramil Səfərovun cinayet işi üzrə təfərrüatlar məlum olub. Ölkə AS xəbər verir ki, Binəqədi rayonu ərazisində 1984-cü il təvəllüdlü Sahilə Cəfərovanın öldürülməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Aparılan araşdırmalarla zərər çəkmişin əri 1981-ci il təvəllüdlü Ramil Səfərovun şəxsi münasibətlər zəminində aralarında yaranmış mübahisə zamanı Sahilə Cəfərova bıçaqla çoxsaylı xəsarətlər yetirərək onu qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Binəqədi rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. İş üzrə dindirilmiş Ramil Səfərov ifadəsində bildirib ki, sentyabrın 6-sında qardaşı gildə olan qonaqlıqdan sonra həyat yoldaşı və uşaqları onlarda qalıb. Özü isə saat 21:00 radələrində yaşadığı evə qayıdıb. Gecə saat 1 radələrində öz telefon onunda WhatsApp'a daxil olub. Sahilənin gecə saatlarında həmin proqramda onlayn olması onu təəccübləndirib. Ayın 8-də işdən evə qayıdandan sonra arvadından telefonunu ona verməsini istəyib. Bu an Sahilə niyə verməliyəm ki, nəyə baxacaqsan ki, söyləyərək telefonu verməkdən imtina edib. Lakin bir qədər sonra mobil tətbiqini silərək telefonunu ona təqdim edib. O, həmin proqramı yenidən yükləyib və bir profil tərəfindən ona əxlaqsız şəkil göndərildiyini görüb. Həmin şəkillə mesajları Sahiləyə göstərib və sonra onu evdən qovub. Araşdırıb həmin nömrənin anasının əmsi nəvəsinə məxsus olmasını öyrənib. Arvadının yad kişi ilə münasibətdə olmasını onun ailə üzvlərinə bildirib. Daha sonra Sahilə boşanmaq üçün məhkəməyə müraciət edib. Kişi dəfələrlə arvadına deyib ki, balaca qızını ona versin və öz həyatını yaşasın. Lakin qadın uşağı ona verməkdən imtina edib. Ramil Səfərov ifadəsinin davamında bildirib ki, sentyabrın 30-da ona Binəqədi rayon məhkəməsindən bildiriş gəlib. Məhkəməyə getsə də, qarşı tərəf ora gəlməyib. Ayın 15-i səhər saat 7 radələrində evdən çıxaraq Sahiləni görmək üçün Mərkəz Binəqədi adlanan əraziyə yollanıb. Arvadının uşaqları məktəbə apardığını bildiyindən dayanıb onun gəlməsini gözləyib. Qadın uşaqları məktəbə qoyub qaydandan sonra küçədə ona yaxınlaşaraq cibindən bıçağı çıxarıb, bədəninə çoxsaylı xəsarətlər yetirib. Daha sonra Ramil Səfərov 1-2 metr aralıda dayanaraq 102 xidmətinə zəng edib, arvadını öldürdüyünü deyib və polis bölməsinə gedərək könüllü təslim olub. Məhkəmə iclasında Ramil Səfərov ittiham üzrə özünü qismən təqsirli bilərək əməlindən peşman olduğunu bildirib. Zərər çəkmiş şəxsin hüquqi varisi bildirib ki, təqsirləndirilən şəxsə qarşı şikayəti və tələbi yoxdur. Məhkəmə işdə olan sübutlara qiymət verərək hesab edib ki, Ramil Səfərov Cinayət Məcəlləsinin 120.2.4-cü xüsusi amansızlıqla qəsdən adam öldürmə maddəsi ilə nəzərdə tutulmuş cinayət əməlini törətməkdə təqsirlidir. Sonda məhkəmənin hökmü ilə Ramil Səfərov 14 il müddətinə azadlıqdan məhrum olunub. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.